Burada müraciət edirəm cənab Ali Başkomandan İlham Əliyevə. Mən sadəcə bilmək istəyirəm İlham Əliyev, siz çörək yeyəndə heç olmasa düşünürsünüzmü İsmail kimi oğulları və yaxud da İsmaili? Yəni bu necə, siz necə çörək yeyə bilirsiniz? Cənab Ali Başkomanda, mənim oğlum yaxşı oldu, şəhid oldu. Yəni mən bu barədə heç nə demirəm. Kanalımıza müraciət edən Natəva Mircəfərova qeyd edir ki, oğlu İsmail Mehdiyev Xocavəndin azad olunması uğrunda gedən döyüşlərdə şəhid olub. Ermənistan silahlı birləşmələri onun nəşinə qarşı xüsusi amansızlıq edib, başını kəsib, qollarını isə qırıblar. Şəhid anası şikayətində bildirir ki, oğlu İsmail şəhid olandan sonra dövlət tərəfindən verilməli olan 500 manat müavinətin 250 manatını ala bilmir. Səbəb isə uşaq yaşlarında atası tərəfindən tərk edilən İsmailin atası sonradan müavinətin 250 manatına sahib çıxmağı olub. Məhkəmə qətnamə qəbul etsə də, əhalinin Sosial Müdafiə Nazirliyi çıxarılmış qətnaməyə məhəl qoymur. Daha ətraflı şəhid anasının dilindən eşidək. Mən Mircəfərov Natəvan Seydəli qızı, şəhid Mehdiyev İsmail anasıyam. Oğlum 18 yaşında şəhid olub Xocavənddə. Xocavənddə onun qanı tökülüb ora. Bütün şəhidlərimizin hamısını. Bugünkü gündə İsmail çox çətin deməyə danışmaq. Mən oğlumun dalınca getdim, 4 dəfə Füzuliyə getdim. Mən oğlumu o vəziyyətdə tapdım. Mənim oğlumun başını kəsmişlər, qollarını qırmışdılar. Mənim oğlumun bədənindən gül, çiçək, əri ağacının rəngində çiçəklənmişdi. Burada müraciət edirəm cənab Ali Başkomandan İlham Əliyevə. Mən sadəcə bilmək istəyirəm İlham Əliyev, siz çörək yeyəndə heç olmasa düşünürsünüzmü İsmail kimi oğulları və yaxud da İsmaili? Yəni bu necə, siz necə çörək yeyə bilirsiniz? Cənab Ali Başkomanda, mənim oğlum yaxşı oldu, şəhid oldu. Yəni mən bu barədə heç nə demirəm. Ölümü qəbul elədim, amma çox acıdı mənə. Bugünkü gündə bayrağı verdiniz əlimə. Dedilər ki, Natəvan, sənin heç nədən ehtiyacın olmayacaq. Düzdür, mənim incidən yoxdur, amma bugünkü gün 1 il 4 aydır keçib, mən hələ oğlumun tam pensiyasını ala bilmirəm. 250 manat alıram, 250 qalır orada. Mənə deyirlər ki, Sahil Babayev günahkardır. Mənim prezidentim, bəlkə sizin xəbəriniz yoxdur, amma məmurlarınız insanları çox incidir, həmçində mən onun içində. Mən gedirəm, o yer qalmayıb məhkəmələrə, bax nə qədər dövlət tərəfindən məhkəmələrin cavabı çıxıb. Bunlar Bağ Zəngan rayonunun qətləməsidir, məhkəməsidir. Bu oğlumun 7-si noyabrda şəhid olduğudur. Azərbaycan Respublikasının adından qətləmə verilib Zəngan rayonun məhkəməsi. Mənim xeyrimə oldu. Məhkəmə də tanıdı. Bu uşağı mən təkcə böyütmüşəm. İsmail birdən-birə böyümür. Mən neyini, mənim xəbərim var idi. İsmail öz başına gəlib orada döyüşəcək və şəhid olacaq. Mən oğlumla fəxr edirəm. Amma cənab Ali Başkomandan, sizin məmurlarınız bizi incidir. Mən ora gedirəm, hüquqşünaslar hamısı deyir ki, insanı tərəfdən siz düzgünsünüz hanım. Amma bu problemi yalnız İlham Əliyev həll edə bilər. Cənab Ali Başkomandan, mən sizin getdiyiniz yerlərdə nətər sizi izləyim, necə eləyim? Mən sizin məmurlar deyir ki, ancaq İlham Əliyev bu işə baxa bilər. Bu nə qlobal nədir? Problemdir. Bugünkü gündə nə evlə təmin olunmuşam, nə pensiyayla. Düzdür, xalqım gəlir, gedir. Yəni, hər kəs dəstək durmağa çalışır. Amma mən həmişə deyirəm ki, mənim prezidentim təqaüd kəsib. Mənim arxada bircə oğlum var. Bəs yaxşı deyirsiniz ki, oğlun üçün yaşa. Nə ilə yaşayayım? Mən demirəm, mən acından ölürəm. Amma sadəcə heç kim bugünkü günə kimi gəlməyib və soruşmayıb ki, 250 manatdan bu necə uşağım böyüdür. Bugünkü gündə mən nə bilim İsmail şəhid olacaq, deyirlər ki, şeydir. Bəs İsmail atasına da çatır, o birisi pul. Bir insan ki, Daxili İşlər Nazirliyi mənə axtarışı verib, bu adam alimenti də ödəməyib. Bir insan ki, Rusiya dövləti Əli Qandallı Azərbaycana yollayıb, deport eləyib. Adam burada sənədlərini düzəldib, qaçıb gedib Türkiyəyə. İsmail neçə yaşında tərk edib atası? İsmail bir aylıq idi. Sonra üç aylığında məhkəmə yolu ilə mən boşandım. İsmaili mən saxladım. 18 yaşına kimi də mənim himayəmdədir. Ancaq İsmail yoxdur. Mənə deyirlər ki, İsmail özü atqaz eləyə bilər bu atada. Bütün tədbirlərə mən gedirəm. Bütün dövlət səviyyəli, bütün
Mənə şəhid ana statusu veriblər. Amma mənə prezidentimiz medal verib. Amma bugünkü gündə mənim dövlətimin mənə kəsdiyi pensiyadan 250 manat alıram. Bu bayrağı verdiniz əlimə, dediniz ki, sənin heç bir problemin olmayacaq. Sən qoruma altındasan, bütün problemlərin həll olunacaq. Məndən yad, İsmail'dən yadigar bu qalıb. Bu uşağı zülümlə böyütdüm. Çox zülümlə, tək başına. Bugünkü gündə mən, oğlum bu torbağa Xocavəndə qanını töküb, amma bugünkü gündə mənim problemlərim həll olunmayıb. Düşməliyəm. Mən niyə saytlara getməliyəm? Azərbaycanda o təşkilat qalmadı ki, mən gedəm. Və hamısı da mənim xeyrimə. Bax, məktublara bax, apellyasiyadır, nə bilim, məhkəmələrdir, inzibar. Bütün hamısı deyir ki, siz düzgünsüz. Sübut olundu bu uşağı, mən saxlamışam. Məhkəmə qərar çıxartdı. Mənə gəldilər, mənə aparırlar hər yerə. Amma bugünkü gündə Sosial Müdafiə Fondu deyir, bir saat da olsa atardı. Olmayan atanı necə verə bilərlər? Bir adam ki, cinayətkardır. Bir adam Azərbaycanın ərazi bütövlüyü üçün bir dəfə bir Allahın bir konfeti almayıb. Ya bir, nə bilim, əlində bir kotlet aparıb verməyib. Nə yəni ki, bizim əskərlərə. O oğlu, danca mən getdim. 4 dəfə buradan Füzuliyə getdik. Və onu o vəziyyətdə tapdıq. Mən dövlətimə minnətdarım. Çünki İsmaili tapıb mənə verdilər. Baxmayaraq ki, şəhid vəziyyətdə. Amma mən də onun anasıyam. Onu dövlət yaxşı yola saldı. Onun mahnı ilə, orkestrlə yola saldı. Mən yenə deyirəm, heç kəsdən incili deyirəm. Amma yerdə qalan hər saniyə ölür. Bax, ata indi deyir ki, o pulu kimə verirlər bəs? O yerdə qalan 250 manatı. O pul oradadır. Çünki bu ata ölkəyə girsə bunu tutacaqlar. Bu adam qaçaq kimi girib, bunu tutmayıblar. Sənədlərini düzəldib, qaçıb Türkiyəyə. Başa düşürüz. Daxili İşlər Naziri də mənə məktub yollayıb bu qədər ki, bu adam 24 ölkədə axtarışdadır, bu adam bütün yerdə. Nə axtarışdadır? Axtarışdadır ki, birincisi alimenti ödəməyib. İkincisi də ki, nədir, həmin o alimi şeyə nədir, dövlət təqaüd üçün. Özü gələ bilmir, anasını deyib gəl, məhkəmələrdə o işlək edirdi. Məhkəmədə mənim xeyrim. Nənə gəlir, deyir ki, 250 manatı bizə verirsin. Hə. Şəhidin pulu. Şəhidin pulu. Amma onu heç böyütməyiblər, elə mi? Böyütməyiblər, heç kəs gəlməyib, bunu bütün millət də təsdiq eləyər, bütün məhkəmə də mənim xeyrimə çıxartdı. Amma bugünkü gündə mən o pulu hələ ala bilmirəm, orada da o pul. Sahil Babayev deyirlər, mənə deyilər ki, Sahil Babayev günahkardır. Amma mən bilmək istəyirəm, Sahil Babayev mənlə şəxsinə qərəzliyi var ki, mənim oğlumun prezident təqayüdü puluna verməsinlər mənə bütöv. Bəli, İlham Əliyev, bax, mənim oğlum üçün bax, qolum da çəkib, medallarım verib. Çox sağ olsun diqqətinə görə. Yəni, biz güclü dövlətik, amma xahiş edirəm sizdən. Mənim problemlərimi həll edeyim. Mən artıq yorulmuşam. Mən üstündə idi. Bunu mənə verdilər, təhvil verdilər. İsmail, mən bilirəm sən igidsən, qəhrəmansan. Amma sənin bugünkü gündə ana incidirlər. Sən olsaydın, məni kimsə incidə bilməzdi. Bugünkü gündə mənim oğlum yoxdur, mən tək başına gedirəm. Nəyə görə mən düşməliyəm çöllərə? 18 yaşında oğul verdim də bu dövlətə. Və dalda qalan da vardı, 5 yaşında da oğlum vardı. Və sonra necə olsun? Nədən? Nədən siz belə acımasızsınız, ey Azərbaycan məmurları? Yeyin də, o qədər pulunuz varsa yeyin. Amma ən azından xalqı da düşünün. Necə elə sizin boğazınızdan yemək keçir? Heç bir dəfə olsun düşünmədiniz ki, bu yetim nə yer, nə içir? Nə yemək yiyəcək? Şəkillərinə baxıb, oturub ağlayıram. Heç bir valideyn istəməz ki, balası o vəziyyətdə olsun. Ağzıma açıb bir kəlmə sözün deyə deməmişəm. Ey gözləmişəm, abırlı olmuşam, səbirli olmuşam. Amma bugünkü gündə bütün zərbələr mənə dəydi. Bütün zərbələr. Mən onsuz da, mən nəsə var, onu heç kəs çox istəyə bilməz. Amma bugünkü gündə sizin sistemləriniz bax belədir. Qanunu gətir, qoyla gözümüzün qabağına. Mən də razıyam. Amma mən neyini deyirlər, İsmaili dirilt çıxardı. İsmaili necə dirildim? Nətər dirildim İsmaili? Desin ki, mən
anamın yeyinci deyirsiniz. Niyə bizə sahib çıxmırsınız, möhtərəm prezidentimiz? Niyə bizə sahib çıxmırsınız, İlham Əliyev, möhtərəm Ali Başkomanda? Niyə sahib çıxmırsınız? Mən də o anaların biriyəm də, anaların göz yaşı, siz necə yaşayırsınız? Şəhid anasının müraciəti ilə bağlı Əhalinin Sosial Müdafiə Nazirliyinə dəfələrlə zəng etsək də, telefonlara cavab verən olmadı.